Azərbaycan prezidenti qisas və repressiya tətbiq edir. The Washington Post qəzetinin fevralın 25-də dərc etdiyi redaksiya məqaləsində belə deyilir. Yazıda qeyd edilir ki, beynəlxalq jurnalistlərin tərəfindən aparılan araşdırmaya görə Azərbaycan hakim elitası Avropalı siyasətçiləri satın almaq, lüks mallar almaq, pul yumaq və başqa özlərinə faydalı işlər üçün gizli fonddan istifadə edir. Bununla yanaşı, İlham Əliyev onu tənqid edən jurnalistlər və hüquq müdafiəçilərini susturmağa çalışır. Hazırda o, prezidentin ailəvi sərvətlərini araşdıran jurnalistlərdən biri Xədicə İsmailovanı cəzalandırmaqda davam edir. İsmailova ədalətsiz olaraq 1 il yarım həbsdə saxlandıqdan sonra 2016-cı ildə sərbəst buraxılıb. O, Əliyev və ailəsinə aid telekommunikasiya, tikinti, qızıl mədəni, otel, media və hava yolları xidmətlərində gizli maliyyə əlaqələrini ifşa etmişdi. Əliyev elitasının ölkəni talan etməsi ilə bağlı daha ətraflı məlumat 2017-ci ilin sentyabr ayında yayımlanmış Azərbaycanın pul yuyan maşını adlı araşdırmasındadır. Araşdırmada Birləşmiş Krallıqda qeydiyyatda alınmış 4 şirkət vasitəsilə 2 il ərzində 2,9 milyard dolların Azərbaycandan çıxarılmasından bəhs edilir. Yazıda ən azı 3 Avropa siyasətçisinin rejimə loyal hekayələr yazan bir jurnalistin və hökuməti tərifləyən iş adamlarının bu puldan yararlandığı qeyd olunur. Bu zaman müddətində isə Azərbaycan hökuməti 90-dan çox insan hüquqları müdafiəçisini, müxalif siyasətçi və jurnalisti, o cümlədən İsmailovanı həbsxanaya atıb. İsmailova səyahət qadağası daxil olmaqla 5 il sınaq müddəti ilə sərbəst buraxılıb. Fevralın 6-sında o deyib ki, 5 ilin 4-ü bitib və qanunlar vaxtın yarısı bitibsə, bu müddətin dayandırılmasına imkan verir. Lakin Azərbaycan Ali Məhkəməsi şübhəsiz ki, Əliyevin istəyi ilə hərəkət edərək qoyulmuş səyahət qadağasını ləğv etmək barədə onun vəsadətini təmin etməyib. Məhkəmə mənim işimin xüsusi olduğunu deyib, İsmailova deyib. Daha sonra redaksiya əlavə edir. Biz də düşünürük ki, onun işi xüsusidir. Demokratik ideyaların özəyini həyata keçirmək üçün mübarizə aparan cəsarətli bir jurnalist, hansı ki, azadlığı və qanunun aliliyinə dözümlü olmayan bir rejimin özünü məsuliyyətə cəlb edir. Əliyevin avtokratik idarə üslu özünü 9 fevral seçkilərində də göstərib. Hakim Yeni Azərbaycan Partiyası 125 üzvlük multi parlamentə öz üzvlərinin sayını artıra bildi. O, azad və ədalətli deyildi. Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı deyib ki, məhdud qanunvericilik və siyasi mühit həqiqi rəqabətin qarşısını alıb və seçicilərə həqiqi siyasi müzakirələr olmadığı üçün əhəmiyyətli seçki mühiti təmin edilməyib. Səslərin sayılması zamanı önəmli pozuntular baş verib, yazıda qeyd edilir. Azərbaycanın qonşularından İran və Rusiyadan sonra Gürcüstanda da koronavirus aşkarlanıb. Dövlətin Səhiyyə Naziri Yekaterina Tikaradze bu haqda məlumat verib. Nazir koronavirusa yoluxmuş şəxsin Azərbaycandan gəldiyini bildirib. Həmin adam İrandan əvvəlcə bizim ölkəyə gəlib. Gürcüstana keçəndə sərhəddə virusa yoluxduğu müəyyənləşib. Maraqlıdır ki, xəstə İran-Azərbaycan sərhədini sərbəst keçə bilib və karantinə alınmayıb. Koronavirusa yoluxma halı aşkarlanandan sonra Gürcüstan-Azərbaycanla sərhədi 2 həftəlik bağlamaq qərarı verib. Azərbaycan rəsmi qurumları hələ də ölkədə koronavirusa yoluxma halının olmadığını bildirirlər. Türkiyə və Azərbaycan vətəndaşlarının vizasız qalma müddəti uzadılacaq. Bu barədə Türkiyənin Azərbaycandakı səfiri Erkan Özoral Anadolu Agentliyinə bildirib. O xatırladıb ki, fevralın 25-də Bakıda keçirilmiş Azərbaycan-Türkiyə Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının 8-ci iclasında yekunda Azərbaycan Respublikası hökuməti və ilə Türkiyə Respublikasının hökuməti arasında qarşılıqlı vizadan azad etmə haqqında saziş imzalanıb. İki ölkə vətəndaşlarının qarşılıqlı olaraq vizasız qalma müddəti 30 gündən 90 günə qədər artırılacaq. Bununla da qarşılıqlı səfərlər asanlaşacaq, deyə səfir qeyd edib. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müşaviri Məmməd İbrahimə 10 sutka həbs verildiyi bildirilir. Bu barədə AXCB-dən məlumat veriblər. Partiyadan verilən məlumata görə Məmməd İbrahim Xətai rayon məhkəməsinin qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 535.1-ci polis işçisinin və ya hərbi qulluqçunun qanun tələbinə qəsdən tabe olmama maddəsi ilə günahlandırılaraq 10 sutka müddətinə həbs olunub. Amma bu deyilənləri hələlik Xətai rayon məhkəməsindən dəqiqləşdirmək mümkün olmayıb. Avropa Məhkəməsi Xədicə İsmailovanın 5 dekabr 2014-cü ilə barəsində seçilmiş həbs qəti imkan tədbirindən həbsdə saxlama müddətinin uzadılması, həbsin siyasi məqsədlər daşıması, həbs edilərkən prokurorluğun onun haqqında yaydığı məlumatın təqsirlilik prezumpsiyası hüququnun və ifadə azadlığı hüququnun pozuntusundan verdiyi şikayət üzrə qərarını elan edib. Məhkəmə konvensiyanın 5.1, 5.4, 6.2, 18-ci maddələrin pozuntusu müəyyən edib və dəymiş zərərə görə 20.000 avro, məhkəmə xərclərinə görə 5.000 avro kompensasiya təyin edib. Bakının bir hissəsində 110 kilovatlıq stansiyada baş verən təkan nəticəsində elektrik enerjisinin verilməsinə fasilə yaranıb. Bu barədə məlumatı Azərişıq verib. Məlumata görə hazırda problem aradan qaldırıb və elektrik enerjisinin ümumi şəbəkəyə verilməsi hissə bərpa olunur. Baş verən qəza ilə bağlı saat 15:48-də metropolitenə gələn elektrik xətlərində elektrik zərəyanı verilməsinə də fasilə yaranıb ki, Həzi Aslanov Əhmədli Xalqlar 90 stansiyaların fəaliyyəti dayandırılıb və sərnişinlər təxliyə olunub.
Bakı Metropolitenin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədovun dediyinə görə hazırda tunellərdə qalan qatar yoxdur. Bakı Nəqliyyat Agentliyi öz növbəsində bildirib ki, qeyd edilən metro stansiyalarının ətrafına müntəzəm marşrut xətləri üzrə əlavə avtobuslar cəlb edilib. Elektrik enerjisinin kəsintisi ilə əlaqədar paytaxtın Nizami və Xətai rayonları arasındakı 20-yə yaxın kəsişmədə svetoforların fəaliyyəti dayanıb. Ali Məhkəmədə ictimai fəal Bəxtiyar Hacıyevin 29 saylı seçki dairəsində parlament seçkilərinin nəticələrinin ləğvi barədə şikayətinə baxılıb. Hakim Nigar Rəsuldayevanın sədrliyi keçirilən məhkəmədə Bəxtiyar Hacıyev və onun müdafiəçisi bu məsələ ilə bağlı Bakı Apellyasiya Məhkəməsinin qərarının ləğvini istəyib, lakin Ali Məhkəmə qərarı qüvvədə saxlayıb. Ali Məhkəmənin qərarına Bəxtiyar Hacıyev belə münasibət bildirib. Staff. Ali Məhkəmədə hakim Nigar İlham Əliyevin yekun seçimini elan etdi. Arpadari Nigar, çox təəssüf ki, İlham Əliyev xalqın seçiminə yox, öz seçiminə üstünlük verdi. Razi Nurulayev, Elman Nəsirov 7 məntəqədən 157 səs almış Nigar Arpadarini xalq özünə yaraşdırmadı, o isə özünə yaraşdırdı. Nəticədə 2020 seçkilərində bircə nəfər məğlub oldu, uduzdu, o da İlham Əliyev oldu. Ədalətli seçki uğrunda mübarizə aparan hər bir şəxs isə həm siyasi, həm mənəvi qalibə çevrildi. Statın sonu. İranda koronavirusdan ölənlərin sayı artıb. İrnaya istinadən verilən xəbərə görə koronavirusdan ölənlərin sayı 22-yə çatıb. 141 nəfərin isə koronavirusa yoluxduğu açıqlanıb. Səhiyyə Nazirliyi koronavirus şübhəsi ilə həkim müşahidəsində alınan şəxslərin sayını açıqlayıb. Nazirliyindən verilən məlumata görə səhər saat 10:03-ün kliniki tibbi mərkəzin yoluxucu xəstəliklər şöbəsində 7 nəfər, xüsusi ayrılmış tibb müəssisəsində 2, Astara rayon mərkəzi xəstəxanasında 86 və Cəlilabad mərkəzi rayon xəstəxanasında 91 nəfər həkim müşahidəsində alınıb. Fevralın 27-sində tərtər işi üzrə mühakimə edilmiş və istintaq zamanı həyatını itirmiş şəxslərin ailə üzvləri Prezident administrasiyası qarşısında aksiya keçirməyə cəhd ediblər. Onlar administrasiyaya dəfələrlə müraciət ediblər, amma cavab almayıblar. Polis növbətdə və aksiya iştirakçılarını binadan uzaqlaşdırıb. Xatırladaq ki, 2017-ci il mayın 7-sində Azərbaycan Baş Prokurorluğu Dövlət Təhlükəsizlik Xidməti, Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyi birgə bəyanat yayaraq Ermənistan xüsusi xidmət orqanlarının xeyrinə cəsusluğa görə bir qrup hərbçi və mülki şəxsin saxlandığını bildirib. Prokurorluq Cinayət Məcəlləsinin 274-cü dövlətə xəyanət maddəsi ilə cinayət işi açıb. Saxlanılan şəxslər müxtəlif müddətli azadlıqdan məhrum etmə cəzalarına məhkum edilib. Amma tezliklə məlum olub ki, araşdırma zamanı ən az 8 təqsirləndirilən şəxs işgəncə nəticəsində öldürülüb. Sonradan öldürülənlərdən 4 nəfərinə bəraət verilib. Onlara qarşı ittihamı saxtalaşdıran müstəntiqlər isə 7 ilə qədər azadlıqdan məhrum edilən cəza salıb. Müsavat Partiyası Gənclər Təşkilatının rəhbəri Elman Quliyev bugün azlıq aksiyasına başlayıb. Elman Quliyev Facebook səhifəsində yazıb ki, bununla 9 fevral parlament seçkiləri zamanı saxtakarlığa etiraz edir. 12 saylı Qaradağ Binəqədi Yasamalı dairəsindən deputatlığa namizədliyini irəli sürmüş Elman Quliyev ölkə boyunca kütləvi saxtakarlığa etiraz edir. Müsəlman Birliyi Hərəkatının 3 üzvün naməlum istiqamətə aparılıb. Bu barədə Müsəlman Birliyi Hərəkatının mətbuat xidməti məlumat yayıb. Məlumatda bildirilir ki, bu gün səhər Müsəlman Birliyi Hərəkatının 2 üzvü Qasımov İlyas və Sadıqov İqbal Ağcabədi rayonunda yerləşən çay evlərinin birindən 2 mülkü geyimli şəxs tərəfindən qolları qaldırılaraq naməlum istiqamətə aparılıb. Hadisədən bir neçə dəqiqə sonra isə hərəkatın daha bir üzvü Ağcabədi sakini Novruzov Elməddin də iş yerindən qolu qaldırılaraq saxlanılıb. Naməlum istiqamətə aparılan hərəkat üzvlərinin harada olduğu, kimlər və hansı səbəbə görə saxlandığı hələ də bəlli deyil. Hər üç şəxsin ailəsi eyni halda hərəkat rəhbərliyi onların vəziyyətindən narahatdır. Hərəkat rəhbərliyi bu addımı hakimiyyətin hərəkat üzvlərinə qarşı növbəti təxribatı kimi dəyərləndirir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.